Yerevana səfər edən Fransa Xaricişlər Naziri Katrin Kolonna təsdiqlədi ki, Fransa Ermənistana silah verəcək. Doğrudur, o hansı silahlar və nə vaxt veriləcəyini açıqlamadı. Xanım Kolonna həmçin bildirdi ki, Avropa Birliyinin qeyri-üzv ölkələr üçün olan hərbi dəstəyinə də Ermənistan üçün hərbi dəstəyinə də nail olmağa çalışacaq. Bu isə deməkdir ki, Ermənistan həm Fransa, həm də ola bilsin ki, digər Avropa ölkələrindən də silah ala bilər. Bunu necə dəyərləndirərsiniz və bizim üçün bu nə deməkdir? Fransanın Ermənistana silah satmaq istəməsi çox sərt bir hərəkətdir. Təkcə bizim maraqlarımızdan yox. Əlbəttə ki, biz maraqlıyıq ki, Fransa inkişaf etmiş bir ölkədir. Çox yaxşı hərbi sənayesi var. Demək olar ki, müasir silahların hamısından istehsal eləyə bilir. Biz Ukraynadakı savaşda görürük, Fransanın hər cür müasir silahları var. Yəni NATO standartlarında olan. Ola bilsin ki, ən müasir silahlarda, məsələn, ABŞ-a uduzur, bəzi başqa ölkələrə də uduzması ola bilər, amma o bizə lazım deyil. Bizim kimi regionlarda həll edici olan silahların hamısını Fransa istehsal eləyə bilir və belə bir dövlətin Ermənistanı silahlandırmaq istəməsi bizim milli maraqlarımız baxımından əlbəttə ki, qəbul edilməzdir. Amma təkcə bizim maraqlarımızdan yox, Fransanın maraqları baxımından da bu böyük səhvdir. Mən, yadınızda varsa bizim hörmətli və sədaqətli izləyicilər xatırlayarlar, mən neçə aylardır danışıram ki, Azərbaycan hakimiyyəti bu Fransa ilə mübahisəni böyütməkdə özü də maraqlı olmamalıdır. Gedib bizim Əlcəzairdə filanda konferanslar verməyimiz, Fransa ilə bağlı bu mübahisəni böyütməyimiz bizim milli maraqlarımıza uyğun deyil. Çünki Fransa böyük dövlətdir. O bizə çox böyük pisliklər eləyə bilər. Bilirsiniz, hələ idmanda da belədir də, hər kəs öz çəki dərəcəsində olan rəqiblə yarışa bilər. Bizim və Fransanın çəki dərəcəmiz çox fərqlidir. Fransanın imkanları bizimlə müqayisə gəlməz və Fransa həqiqətən də Ermənistanın silahlandırılmasına girişsə, bu Azərbaycan üçün açığı çox neqativ bir perspektiv yarada bilər. Amma Fransa özü də bundan udmaz əlbəttə ki. Çünki Fransa böyük dövlət olmaq iddiasında da Avropa Birliyinin liderlərindən biri olaraq onun məsuliyyəti var ki, bütövlükdə Cənubi Qafqazın Avropa Birliyinə inteqrasiyasına yol açmış olsun. Əgər o Ermənistanı sırf müttəfiq kimi seçsə, əlbəttə ki, Azərbaycanı bir mənalı şəkildə itirmiş olacaq. Və Azərbaycan bundan sonra, onsuz da Azərbaycan hakimiyyətinin bir anti-Avropa ovqatı var. Fransanın bu mövqeyi o ovqatı daha da gücləndirəcək. Elə cəmiyyətin içində də anti-Avropa ovqatı güclənər və nəticədə Azərbaycanda Azərbaycanın gələcəyini Avropa ilə görmək istəyənlər azlığa düşə bilər. Bunun məsuliyyətini Fransa, Avropa Birliyi dərk etməlidir. Ona görə də Fransanın da haqqı yoxdur ki, belə bir tərəfli seçim etsin. Mən burada bir məsələyə də hörmətli izləyicilərimizin diqqətini cəlb etmək istəyirəm. Deməli, xeyli müddətdir ki, erməni elitasında bu müzakirə gedir ki, Fransaya təzyiq eləyək, Fransada obrazlı desək, Ermənistanın Türkiyəsi olsun. Yəni, Azərbaycanın Türkiyə kimi bir qardaşı var. Ona hər cür dəstək olur. Diplomatik dəstəkdən hərbi dəstəyə qədər. Hər zaman yanındadır. Vaxtilə Ermənistan üçün də bu rolu Rusiya oynayıb. İndi Rusiyanın yeri boş qalıb. Fransa isə bu günlərə qədər həmin o erməni diasporasının, lobbisinin, Ermənistan liderlərinin o xoş sözlərlə başını aldadıb, amma hərbi müttəfiqliyə getmir. Və mən zaman-zaman bunu deyirdim ki, bu bizim üçün bir yaxşı bir şansdır ki, Fransa Ermənistanla hərbi müttəfiqliyə getmir. Xüsusən də bu savaş bitmədiyi dövrlərdə bu xüsusilə önəmliydi. Düzdür, bundan sonra da hələ savaş rəsmən bitməyib, çox şey dəyişə bilər. Ona görə bizə də indi də lazımdır ki, Fransa Ermənistanın rəsmi hərbi müttəfiqi olmasın və Ermənistanı silahlandırmasın. Bu günə qədər də Fransa bunu etməyib. Niyə görə etməyib bunu Fransa? Ona görə etməyib ki, o böyük dövlət olaraq, özünü böyük dövlət sayır, istəyir ki, hər kəslə danışa bilsin. O cümlədən Azərbaycanla da danışa bilsin. Yeri gəlmişkən, axırıncı sammitdən çox maraqlıdır. Azərbaycana qarşı sanksiya tətbiq olunmasın deyən yenə həmin o Azərbaycan hakimiyyətinin gecə-gündüz tənqil elətdirdiyi Macron oldu. Macron dedi ki, Azərbaycanla danışmaq lazım, sanksiya tətbiq etmək lazım deyil. Bunun özü də bizə əsas verir ki, biz Fransa ilə açıq danışaq. Qaçmaq yox, yayınmaq yox, açıq danışmaq lazımdır. Çox açıq şəkildə Fransaya deyilməlidir ki, əgər siz
Ermənistanın silahlandırılmasında iştirak eləyəcəksinizsə, Ermənistanla hərbi müttəfiqlik imzalayacaqsınızsa, siz nəinki bu prosesdə Ermənistan və Azərbaycan arasındakı sülh prosesində vasitəçi ola bilməzsiniz, ümumiyyətlə Azərbaycanla heç bir yaxşı münasibətə ümid eləyə bilməzsiniz. Bəli, bu bizim milli maraqlarımızın gərəyidir və bu açıq şəkildə deyilməlidir. Və sonra da ona təklif olunmalıdır ki, eybi yox, biz bilirik ki, vaxtaşırı sizin tərəfdən Azərbaycanın əleyhinə, Azərbaycana qarşı qərəzli açıqlamalar verilib. Amma biz onların üstündən keçə bilərik. Siz Ermənistanla hərbi müttəfiq olmayın. Onlara silah satmayın. Amma bu vasitəçi masasında qala da bilərsiniz. Mən şəxsən bunu üstün tuturam. Hesab edirəm ki, bizə Ermənistanın hərbi müttəfiqi Fransadansa, o olacaq Fransa Ermənistanın hərbi müttəfiqi biz özümüzə təsəlli verəcəyik ki, onu vasitəçilikdən uzaqlaşdırdıq. Nə olsun? Praktik olaraq Ermənistan güclənəcək və bizim üçün indi olmasa da nə zamansa böyük bir təhdidə çevriləcək bu. Amma əksi də var da bunun. Biraz diplomatiya belə şeylərdən ötürüdür də. Bəli, bugün Ermənistanın son ümidi olan həmin o müttəfiq kimi baxdığı, arxa kimi baxdığı, o cümlədən hərbi güc kimi baxdığı Fransanı sən o vasitəçiliyə buraxıb, yaxşı, mən sənin də bu masada oturmağına razıyam, amma o şərtlə ki, Ermənistanı silah satmayacaqsam, şərti ilə hesab edirəm ki, biz Ermənistanı o böyük hərbi müttəfiqdən məhrum edə bilərik. Bilirsiniz, bəzi məsələ şeyləri düşməndən öyrənmək lazımdır. Baxın, Türkiyə bizim üçün o qədər yaxındır ki, Fransa istəsə də Ermənistana o qədər yaxın ola bilməz. Çünki bizim Türkiyə ilə yaxınlığımız tamam başqa bir məsələdir də. Amma bizə bu qədər yaxın olan Türkiyəni Paşinyan, Ermənistan rəhbərliyi oyundan çıxarmaq istəyirmi? Onunla münasibət qurmağa çalışırmı? Çalışırmı ki, Türkiyə ilə problemlərini aradan qaldırsın? Niyə görə? O, hardasa Türkiyəni zərərsizləşdirmək istəyir bu baxımdan. Yəni, bilmənalı şəkildə Türkiyə olmasın anti-Ermənistan. Ona görə Azərbaycana bu qədər bağlı olan müttəfiqdən hələ də əlini üzməyib. Hələ də ümidi var ki, Türkiyəni prosesdən çıxarda bilər, onunla hansısa sülhə gələ bilər və Türkiyə Azərbaycana hərbi dəstək verməkdən biraz yayınmış olar. Görürsünüz, indi biz nəyə görə Fransanın Ermənistandan uzaq durması üçün diplomatik addımlar atmayaq? Bəs burada iki gündən bir totala hansısa müqavilə verirlər. Milyardlarla Fransa ilə ticarət dövriyələri keçirdilər. Nəyin müqabilindədir bunların hamısı? Xeyir olsun. Bəs əgər bu gündə də Fransa Ermənistanla hərbi müttəfiqliyi müzakirə edən gündə də bu məsələlər masanın üstünə qoyulub Fransa rəhbərliyindən daha məsuliyyətli davranış tələb olunmayacaqsa, əksinə onun olduğu yerə mən getmirəm mövqeyi seçiləcəksə, biz onda nəticə etibarilə belə deyək, Ermənistana böyük hallar qazandırmış olarıq ki, Ermənistan elə onu istəmirmi ki, Fransa olsun Ermənistanın hərbi müttəfiqi? Ona görə də biz nə etməliyik? Biz Fransanın Ermənistanın hərbi müttəfiqi olmasına imkan verməməliyik və deməliyik ki, onun müqabilində nə təklif edə bilərik? Əlbəttə ki, iqtisadi əməkdaşlıq və həmin o vasitəçilər masasında bir yer otursun. Mən bir daha vurğulayıram. O masada kim oturur otursun, o masada artıq anti-Azərbaycan qərarı çıxa bilməz. Azərbaycan ordusu bu məsələni həll eləyib. Azərbaycanın hər kvadrat metrini artıq Azərbaycanın dövlət qurumları nəzarət eləyir. Ona görə də artıq bizim üçün o masada kimin oturub oturmaması taliyə yüklü deyil. Bir də ki, qarşımıza hansısa bir təklif gələcək, Azərbaycanın maraqlarına uyğun olmayacaq, qoyacaq kənara. Qəbul eləməyəcək o təklifi. Kim bizə nə məcbur eləyə bilər ki? Amma biz imkan verməməliyik ki, bugün Azərbaycan xarici siyasətinin prioriteti bu olmalıdır ki, bizimlə hələ də sülh sazişi imzalamamış, bu da o deməkdir ki, hələ də düşmənçilik mövqeyində olan Ermənistan Fransa kimi güclü bir hərbi müttəfiq əldə etməsin. Əldə edəcəksə, bu bizim diplomatik məğlubiyyətimiz olacaq.